SOCAR'ın Qaz İxrac İdarəsi SCADA sisteminin texniki-iqtisadi əsaslandırmasının hazırlanması, konseptual layihələndirilməsi və ilkin layihələndirmə işlərinin satın alması üçün 1 milyon 104 min manat vəsait ayrılacaq. Report bu barədə şirkətin materiallarına istinadən xəbər yayıb bildirilib ki, SOCAR bu işlərin həyata keçirilməsi üçün Modern Engineering Bureau of Azerbaycan məhdud məsuliyyətli cəmiyyəti ilə müqavilə bağlayıb.